Allah Subhanahu ve Teala insanları iki kısma bölüp yeryüzünde. Bu kısım bu ayetten götürülüp Allah Tebaraka ve Teala buyurur: "Vemen lem yetub fe ulayke humuz zalimun." Kim tövbe etmese o onlar zalimlardır. Necə götürə bilərsən qismi qardaşım? Tövbəkarlar zalimlər. Əhsən. Başqa yoxdur da. Ya tövbə edənlərdənsən ya da zalimsən. İbn Qeyyim Rahimahullah deyir ki, qassəməl ibad ilə təibin və zalim. Allah Taala qulları, qul bəndələri iki qismə bölüb. Və mə səmmə qasmun salisun əlbəttə. Üçüncü qism yoxdur deyir. Düzdür? Zalim və təib. Zalim, təib. İndi biz hamımız Allah'ın bəndələriyik, düzdür qardaşım? Bizim üzərimizdən bu zalim adını götürmək üçün, zalim adı götürülməsi üçün üzərimizdən nə lazımdır? Etməsən? Zalim sən. Başqa yol yoxdur qardaşım. Özdə İbn Qeyyim deyir ki, rahimahullah, ən böyük zülümdür deyir. Bu zalimlıq, bilirsən niyə qardaşım? Çünki haqqını bilmirsən, Rəbbindən nə cahilsən. Tövbə etməmək nə deməkdir? Yəni, yaxşı eləyirəm yəni. Günah eləyirəm, qarşı çıxıram, asiyam ona, zalımsan da qardaşım. Yəni, nə Rəbbini tanıyırsan, nə də özündən xəbərdarsan, tövbə eləməməklə. Ona görə deyir ki, insanlar iki qismə bölünür. Ya zalım, ya da təib. Deməli, bu isim hamımızın üzərindədir. Götürmək üçün mütləq Allah Subhanahu ve Teala tövbə eləmək lazımdır.